Keçən vaxtı çox düşmüşdü. Hə bir də görsən ki, blok sualına düşür ki, hən qiymətli roblastını tap. Sadə bir sual da gətirib blok sualına salır. Ona görə biz onun təyini bilməliyik ki, bu x kvadratının əmsalı mənfitsə, mənfitsə. Artıq mən mənfi sonsuzluqdan gələ bilmərəm. Niyə? Çünki kök altında da kök altında mənfi almur. Kök altı ifadənin ən kiçik qiyməti 0-dır. 0-dan gəlib endə dayanacaq. Aydın oldu? Bəli, aydındır. Yaxşı, biraz da maraqlı suallardan baxaq ki, bizə nə düşə bilər geriə gedəy geriə gedəy əm məsələn məsələn deyir ki əslində sadə bir sualdır a-nın hansı qiymətində parabola absis oxunu 2 müxtəlif nöqtədə kəsir parabola absis oxunu 2 səhif səhif müxtəlif səhifə, səhifə, səhifə neçədi səhifə 9 Parabola absis oxunu neçə müxtəlif nöqtədə kəsir? Ümumiyyətlə parabola 2 müxtəlif nöqtədə kəsir deyə. Bəli, parabola absis oxunu 2 müxtəlif nöqtədə kəsir o demək idi ki, həmin bu parabolanın həmin Bəl. bu tənliyin 2 dənə kökü var. Kvadrat tənliyin də ax kvadrat üstəgəl bx üstəgəl c kvadrat tənliyinin də Bəl. nə zaman 2 rən kökü olur? Əlbəttə ki, diskriminant 0-dan böyük olanda. Də böyü parabola e, x oxunu 2 nöqtədə kəsirsə diskriminantın böyükdür 0 eliyib həll eləyirik. Aydın oldu? ota məfəl 2d müsbət 12 çünki a kvadratı -144 y > 0-dan. Onda tənliyimiz olacaq a-nın kvadratı -144 > 0-dan. Burdan da a+12-dir, a da -12-dir. Elə deyil. Ədəd oxu çəksəm -12-ni, müsbət 12-ni qeyd eləsəm 0-ı birəsəm bu aralıqdan ələyəcəyəm mənfi, müsbət, müsbət. İndi mənim cavabım olur, olur ilçin. Mənfi sonsuzluqdan Mən gəlir mənfi 12-yə, 12-dən müsbət sonsuzluğa. Mənf Aydın oldumu? Bəli. Yaxşı. İndi e, indi bunda deyir ki, ağının hansı qiymətində parabola absis oxunu kəsmir. Parabola absis oxunu kəsmir, o deməkdir ki, yəni bunun kökü yoxdur. Diskriminant tənliyini kiçikdə 0 elib həll eləyirik. Tənliyin kökü yoxdur. Aydın oldu? Bunlar məşhur düsturlardan da məşhur qaydalardandır. İndi bir dənə də buna baxaq, ABC-nin təyinininə baxaq. A-mızın işarəsi Bəl. nədir? A-mız bizdə mənfi olacaq, yuxarı aşağı. Ay, sol qollarımız aşağıdır yuxarıda kəsib cəmimiz müsbətdir. A əmizə baxsaz, cəmimiz isə funksiya y oxunu müsbət istiqamətdə kəsdiyinə görə, funksiya y oxunu müsbət cəmimiz müsbətdir. Qalır b-nin işarəsi. B-nin işarəsini də n = -b/2a düsturu ilə hesablayırıq. Bu funksiyanın təpə nöqtəsi hara düşür? X-in müsbət tərəfinə düşür, elə deyil? Bəli. Funksiyanın təpə nöqtəsi x-in müsbət -mə. -mə. tərəfinə düşdüyünə görə əmimiz müsbətdir. Almız mənfidir, B-miz Bəl. də bəlli müsbətdir. Çünki mənfini mənfiyə bölsən, müsbət eləyər. Müsbəti müsbətə Bəl. bölsən müsbət eləyər. B-miz eləyər müsbət, 0-dan böyük. Bunlarla bağlı problem olmaz. Qəxr, xeyr, xeyr. bunlar tam bəlkələr. Yaxşı, bir az da mürəkkəblərinə keçək onda. Məsələn, bir azamə. Məsələn, trigonometriyada saatda şeyləri eləyə bilərəm, sadəcə o kiçik argument. Trigonometriyadan mən Aha, bildim, de. bildim. O ə, onları da hamısını eləmək üçün düsturları əzbərləməliyəm. Mən qrupa link atacağam. Əzbərləmişəm hamısını. Proqulşaya ha. görə hamısını əzbərlədim. Yəni çox da yəni düşməmişdir çətinlərdən. Sadə Çətin düşməmişdi. Şey... Çətin düşməmişdi. Amma mən sizə qrupa link atacağam. O atdığım linkə mütləq baxın, hamısı blok suallarıdır. Yaxşımı? İndi baxın belə bir funksiyası deyir bütün ədəd oxunda tək funksiyadır. Funksiya əslində funksiyanın tək cütlüyünü necə bilərik? E, funksiyanın tək cütlüyünü o cür bilərəm ki, fx hər hansı bir fx funksiyasıdır. Bu fx-a 1 versəm cavabda 1 alıram. -1 də versəm cavabda 1 alıramsa, bu funksiyaya biz deyirik ki, cüt funksiyadır. Yox, əgər 1 verəndə 1, -1 verəndə nə bilim -1 alıramsa, onda bu odimetrik tək funksiyadır. Yox, əgər qrafiklə desəm, qrafiklə izah eləmək istəsəm. Əgər funksiya y oxuna nəzərən simmetrikdirsə, cüt funksiyadır. Çünki y oxu boyunca bunu qatdalasam üstə düşər. Yox, əgər, yox, əgər funksiya koordinat başlanğıcına nəzərən simmetrikdirsə, tək funksiyadır. Bunu koordinat başlanğıcına nəzərən fırlatsam üstə düşər. Buna tək funksiya. İndi mən təbiəti ki, ən axırıncı variant kimi fikirləşirəm ki, gətirib x-ların yerində mənfi 1, müsbət 1 qoysam həll eləyə bilərəm, amma sadə bir üsulla getməli bizə vaxt lazımdır imtahanda. Funksiyası bütün ədəd oxunda təkdir. Bütün ədəd oxunda təkdirsə, deməli burdakı bu cüt funksiya nə olmalıdı? 0-a getməliydi. Elə deyil? Bəli, bəli. Deməli, deməli belə çıxır ki, modul a - 3 3 bərabərd olmalıdır 0. Burdakı bu cüt funksiya 0 olmalıdır. Buradan da a-mız bərabərdir +3-ə, a-mız bərabərdir -3-ə. Bəs məllimə, mən eləmə, mən hansını götürüm? Hansını götürəcəm? Mən götürə bilmərəm. Niyə götürə bilməyəcəm -3-ü? Absolute tam çıxacaq. Yo, buradalar. diqqətli olaq. Yo, yo, yoq. Mən a-nı deyirəm ki, burdakı cüt funksiya 0-a getməlidir. Çünki məndən tək istəyir. Amma mən cüt funksiyaya üçündə onda cüt funksiyolarda. Yo, diqqət ol. Amma mən də indi tapdım a-nı 3-3. Bəs hansını götürüm? Cavabda a-n mənfi 3 də var, müsbət 3 də. Gətirib axı bu tək funksiya istəyirsə x³ funksiyası tək funksiyadır. Bura Abi, gətirib mən a-nın yerində 3 qoysam 0 olar axı bu. Tək funksiyam da 0-a gedir axı mənim. Elə deyil? Amma bu getməli Abi, deyil axı. Deməli a-n Ay, sağol. Mənfi 3 olmalıdı. 3-ü almır. Niyə almır, müəllimə? Yenə izah eləyirəm. Çünki tək funksiyam da 0-a gedər. Aydın bəl. oldu? Bəli, aydındır. Bax, sözlərlə deyir. Əgər bizə çüt funksiya istəsə, tək funksiyanı sıfıra bərabər. Bəli, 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 bəli. Aydın oldu mahiyyəti? Bəl. Bax, parabolasının təpə nöqtəsi ox oxu üzərində yerləşir. Əslində bunlar hamısı bir sözlə deyiləsi, e, misalla yazlasa da bizə sözlə verir bunu. 55 dənməyə fikir bəl. ver. Deyir parabolasının təpə nöqtəsi ox oxu üzərində yerləşir. Həm bu nə demək idi? Y-də sıfırdır. Y=0-da başqa sözlə. Parabolağın təpə nöqtəsi absis oxu üzərində yerləşir. Nə demək idi bu? Bəl. Bu, yəni x oxunu Bəl. bir nöqtədə Bəl. kəsir. X oxunu bir nöqtədə Bəl. kəsir. Bəl. Yəni diskriminant 0-a bərabərdir. Niyə? Çünki diskriminant 0-a bərabər olanda tənliyin bir dənə kökü olur. Bəl. Aydın oldu? Bildim. Bax, iminin bu söz bütün məsələni həll eləyir. O, x oxu parabolağın deyir, təpə nöqtəsi o x oxu üzərində yerləşir. Fərqi yoxdur, belə də yerləşə bilər. Bu addım ediki diskriminant bərabərdir 0-la həll eləyəcəm. Diskriminantı tapacaksan bunun, bərabərdir 0 eliyib həll eləyəcəksən. Bu da özü təpə nöqtə apsisi mənfi olar deyir. Mənfi olan odur ki bu tərəfdəki yerləşir, bu tərəfdə yerləşir. Mənfisini seçəcəksən, yəni 2-n kök alacaqsans mənfisini seçəcəksən. Bildim. Yaxşı. E bu da maraqlı suallardan da, vaxt ilə bloka düşmüş suallardandır, 62 nömrəli sual. Əgər izahım varsa, eşidirəm. Rasional əmsallı y = x² + px + q məşhur suallardandır. Funksiya ox oxunu absisi bu olan nöqtələ kəsdir. Aha. Müəllim, burada ə, normal bildiyimiz kvadrat tənlik x1 + x2 = -p-yə, x2 = q-yə, burada x1-i verib bizə nə isə belə bir şey eləmək lazım. İndi bax burada bütün bu məsələni həll edən cümlə budur. Rasional əmsallı. Niyə, müəllim? Mənə tənliyin bir kökünü verib ki, x1 = kök3 - 1. Bunu da açara bilərlər yox? Yox, o ən əlxınlı variantdır. Bax, bunu şagirdlərin çoxu səndəyən üsulla həll eləyirlər. Gətirlər x-in yerində qoyurlar, p və q-nu tapırlar. O çox uzun gedir, bizə də vaxt lazımdır. O üsulla getməyi mən ümumiyyətlə məsləhət bilmirəm. Qısa bir praktik üsul öyrədirəm bu tipli suallar üçün. Rasional əmsallı sözü keçirsə, rasional əmsallı. Bu o deməkdir ki, p və q-yumuz köksüz bir ədəd olmalıdır. Rasional olmalıdı, elə deyil. Mənim x1-im kök3 - 1-in kvadratıdır. Ha bunun da müxtəsar vurma düsturu kimi açsam, kök3-ün kvadratı 3, -1-inci və 2-ci hasilinin 2 misli + 2-cinin kvadratı, oşbi mənim tənliyimin bir kökü olur 4 - 2 kök3. Tənliyin bir kökü 4 - 2 kök3 2 e, kök3-dsə, tənliyin digər kökü bunun qoşması olmalıdı ki, rasional əmsallı olsun. Bəli, bəli. Başqa cür mümkün de, elə deyil e, Elçin. Bəli, bəli. Tənliyin bir kökü 4 - 2√3-dürsə, kök digər kökü 4 + 2√3 olmalıdır ki, bu rasional əmsallı olsun. Bunun başqa bir variantı yoxdur. Aha, indi gəlirəm sən deyənə Vieta görə tənliyin köklərinin cəmi əks işarə ilə ikinci həddə bərabərdir. Ay, sağ ol. Tənliyin kökləri. Ay, sağ ol. x1-in yerində 4 - 2√3, 4 + 2√3 qoyuram, bərabərdir -p-yə. Muxtasar vurma düsturudur. 4-ü 4-ə vururam. 16 - 12 = -p-yə. p-yə 4 bərabərdir. -p-yə şagirdlər çaşır bunu götürür. p-imiz 4-dür. p-imiz 4 deyil. Elçin p-imiz -4 Düzdür. Mənfini verirəm peyinin qabağına. Qüyümüz isə, quyumuz isə Vieta görə tənliyin köklərinin hasilinə bərabərdir. x1 vurulsun x2-imiz q'dur. Bu nə deməkdir, müəllimə? 4 - 2√3-ü vuraram 4 + 2√3-ə. Bu da bərabər bəl eləyir. Birincidə toplamalı idi onları, çünki toplayanda. O, eyni şeyi yazdım ki, doğrudan. Hə, hə, bu da vurmadır. Fərz elə ki, bu vurmadır, burada toplayaq. Eyni şey yazmışam. Bəl. Nəmişə hə, şey almışam bura toplayaq. X1 + x2-miz bu olsun Q onda, hə? Kə hə, buna Q yazım, düz keçsin misal. Bucədə gə, hə, buna Q yazıram. Burada vurma yazmışam da, hə, buna Q yazıram. Bizim Q-yümüz oldu b. 4. X1 + x2-miz mənfi P-dir. Bu da eləyir 4 + 2 Q. 2 4 olur. Ya. -4 niyə? 4-ü 4-ə vursam 16, 16-dan 12 çıxanda köymüz bu. Əks halda elə götürmürəm, hasildə olduğu kimi götürürdüm. Ha, bildim, həmin belə hə. yaxını götürürəm. Bu B. da üstə gəl 4 - 2√3 = -p-yə. Burada -p-ni -yəni götürürəm. 2√3-lər gedir. p-miz -p-miz 8-dirsə, p-miz +8-dir. OK idi sual. Bəli, bəli. Bu da maraqlı suallardandır. Yaxşı. Funksiyanın ən böyük qiyməti keçəniki buraxılışlara ancaq bu sual düşürdü. Funksiyanın ən böyük qiymətini tapın. Bəli, eyniylə tapırıq. n 4A, = 4ac Bax, n = 4ac / -b² / 4a elçin. Funksiyanın qiymətlər oblasında təyin eləyir, gördüyün kimi ən böyükən kiçik qiymətini də təyin eləyir. Aydındıma? Ən böyük qiymət niyə görəsə olur? X kvadratının əmsalı mənfidir. Əgər burada x kvadratının əmsalı müsbət olsaydı, burada isticəydi bizdən ən kiçik qiymət. Yenə eyni düsturla gələcəydim. Aydındı? Bəlkə. Belə. <coughs> burada səcətə aid səndə suallar var idi bizdən. Onu izah eləmək istirdim sənə. Bunlar sadədir. Bunlar sadədir. Bunları mən izah eləmək istəmirəm. Yaxşı. 15 nömrəli suala fikir ver. Deyir, m parametrinin hansı qiymətində funksiya cüt funksiyadır? Bizə bilirik ki, funksiyanın cüt funksiyası olması üçün orada x kvadratı qalmalıdır elçin. X kvadratı qalmalıdır. Bu OK-dir, bu qalmalıdır. Amma x-ların əmsalları sıfıra getməlidir. Axı məsələn y bərabərdir, tutaq ki, x funksiyası tək funksiya sayılır. Elə deyil, koordinat başlanğıcına nəzərən simmetrikdir. Bu sıfır olmalıdır ki, mənim cüt funksiyam qalsın. Ona görə mən də mötərzənə açaram. Birincinin kvadratı minus birinci və ikinci hasilinin 2 e, iki misli, bax səhifə açmayım. +4x kvadratı -4mx + 4m. Funksiyanı açdım. Cüt funksiya olması üçün bu x-lar sıfıra getməlidir, düzdürmü? Bax bax bu x-nin əmsalları. X-nin əmsalı burada nədir? -12-dir. X-nin əmsalı burada nədir? -4m. Bərabər olmalıdır sıfıra. Buradan alıram 4m biz bərabərdir. m funksiya m biz də bərabərdir -3-ə. Aydın oldu? Məf, -3 bildim. Bəli aydındır. 17, 18, 19, 20 nömrəli suallar inanmıram bu bloka düşən suallı tip deyil, amma bunu da linkini atacağam sənə YouTube-da izah eləmişəm. Sadəcə vaxtımız getməsin. Yaxşı, gələyik fx 22 nömrəli suala f(x) funksiyası -4-4 parçasında təyin olunmuş tək funksiyadır. Bu olarsa, deməli tək funksiyadsan. E, elçin, bu koordinat başlanğığına nəzərən simmetrikdir, elə deyilmi? Bu tək funksiyaatsa və koordinat başlanğığınıza nəzərən simmetrikdirsə, bunun mahiyyətini başa düşsən, qalanların hamısını eləyə biləcəksən. Koordinat başlanğığınıza nəzərən simmetrikdirsə Elçin, onda belə çıxır ki, f(0) nədir? 0. Axı bu koordinat başlanğığınıza nəzərən simmetrikdir. Əgər f0 = 0-dır və bu tək funksiyatsa, f3 = 5-dirsə, sırf qabağından yazıram ki, f-3 = -5 olar. Cüt funksiya olsaydı yazacaydım ki, f-3 = +5 olar. Bu aydın oldu? Aha, indi yerlərini qoyaram. 4 vurlsun, f0 = 0-dır. Üstə gəlinsin 5, 3 dənə f3-ümüz, f3-ümüz 5-dir, çıxılsın 2 vurlsun f-2-də o dəqiq yazmışam ki, -5-dir. 5. -də. Aydındır? O da bərabərdir. Bu gedər Bə 5 qalır burada. 15 10 25. Oşəmi. 5 vurulsa 25, bu da 125. Çətin deyil. Xeyr, sadəcə əsas 1-2 cümləni tutmaqdır. Bəli, orada bəzi cümlələri bilsən, ondan sonra gedəcək mövzu asan tap. Yaxşı, yaxşı. Gələk məsələn, ə, indi bunu da izah eləməliyəm sənə. İndi bular da izah edirəm. Qo bir dənə bu onun da 30-a mən cavab ver bir dənə. 30-a bax. Deyir ki, f(x) cüt funksiyadır, g(x) tək funksiyadır. f(x) cütdür, g(x) isə təkdir. Burada belə sualları bildin, ondan sonra üsə, digərlərini baxmağa ehtiyac yoxdur elə də. f(x) cüt funksiya dısa, f(x) = Və ifcüt funksiya sə yazıram FA, bu cüt funksiyadır axı. Bunun B. F mənfi B-si elə müsbət B-yə bərabərdir F müsbət B-yə. Çünki F-lərimiz cütdür. Üstə gəlinsin JA = 12. Birincini sadələşdirdim nisbətən. Gəlirəm ikinciyə. F cüt funksiyadır. Onda F mənfi A bərabər olar F müsbət A-ya. Nəmiş sakit qızam? Düzdür? Bəli. İcüt e, funksiyada mənfi yoxa çıxır elə bir cosus kimi fikirləş. Necə ki cosus mənfini yeyir, cüt funksiyada mənfini yeyir. Orda e. mənfi qalmır. Çıxılsın FB. İndi bu Jx tək funksiyadadır. Onda bu mənfi hələ gələr, ilçin qabağa gələr. Qabağa gələr çıxılsın. Ay sağ ol. Çıxılsın JA olar bərabərli 8-ə. Vsü. Bunları tərəf-tərəfə toplasam F-B müsbət B gedər, Şifat. J müsbət A 2 dənə FA qalar. E. Bərabərdir 20 ya. Efamız da bərabərdir. 20-ni 2-yə bölərəm. 10. Aydın da. Başa düşdüm.